Azərbaycan Qılıncı Oynatma Federasiyasının növbədən kənar hesabat seçki konferansı keçirilib. Tədbirdə Gənclər və İdman Naziri Azad Rəhimov və əvvəlcə Prezident Administrasiyasının Gənclər Siyasəti və İdman Məsələləri Şöbəsinin müdiri Yusif Məmmədəliyev İdman İctimaiyyətinə təqdim edib. Tədbirdə federasiyaya yeni prezident seçkiləri də olub. Səsvermə nəticəsində Təhsil Naziri Mikayıl Cabbarov Qılıncı Oynatma Federasiyasının yeni prezidenti seçilib.